Qəbələdə Novruz bayramı böyük təntənə və ruh yüksəkliyi ilə qeyd edilib. Bu münasibətlə keçirilən tədbirdə çıxış edən rayon rəhbərliyi sakinləri təbrik edib. Heydər Əliyev parkında keçirilən ümumrayon tədbirində xalqımızın adət-ənənələrinə uyğun olaraq tonqal qalanıb. Müxtəlif milli oyunlar nümayiş etdirilib. Tədbir iştirakçıları al-əlvan bəzədilmiş meydanda bişirilən Novruz yeməklərindən və şirniyyatlarından dadıb. Şənliyin ənənəvi personajları olan Dədə Qorqud və Bahar qızı yazın gəlişini xalqımız və millətimiz üçün düşərli uğurlu olmasını diləyib. Pəhləvanlar, kəndirbazlar və çaparların maraqlı çıxışları iştirakçılara xoş ovqat bəxş edib. Bədii öz fəaliyyət kollektivlərinin və tanınmış incəsənət ustalarının çıxışları alqışlarla qarşılanıb. Zəfərlərimiz